Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış Çotağa düzəmi mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir, Heydərli prospektinin kənarında. Köhnə bazarın yanında yeni dikilmiş 13 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Bura mənzilin giriş qapısıdır, mənzilə daxil olarkən sağ tərəfdə sanitar qovşaq yerləşir. Sanitar qovşağın və dəhlizin döşəməsi stipolla təhciz olunub. Mənzil yeni təmirdən çıxıb yaşayış olmayıb. Təmirində keyfiyyətli materiallardan istifadə olunub. Döşəməsi parketdir. Bura mənzilin yataq otağıdır. Yataq otağının pəncərəsi mətbəxə açılır. Mənzil bir otaqdan İki otağa düzeltilib, tam yaşayışlı binadır. Binada qaz, su, ışıq fasiləsizdir. İki sürətli lifti var, yeraltı maşın qarajı, ehtiyac sahibi mövcuddur. Geniş həyətən sahəsi var, qubçalı mənzildir. Bura mənzilin qonaq otağıdır. Burada isə mənzilin mətbəxi yerləşir. Mətbəxin döşəməsi də stipolla təhciz olunub. Mənzil prospektin kənarında yerləşir. Şəhər istiqamətində işləyən avtobuslar binanın qarşısından keçir. Qubçalı mənzildir. Mənzilin qiyməti 60.000 manatdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrədə əlaqət saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.